Məndən arxada bir restoran görürsüz. Bəli, burada qəribə olan nəsə yoxdur. Amma bu restoran Binə qəsəbəsində Vətən müharibəsi şəhidlərinin uyuduğu xiyabanın düz yaxınlığında yerləşir. Bəli, hələ məzarı üstə qoyulmuş qərənfillərin solmadığı, məzarların üstündə bağlanmış qırmızı lentlərin solmadığı bir ətrafdan hər gün musiqi səsləri eşidilir. Xiyabandayıq, igidlərimizin uyuduğu bu müqəddəs məkanda. Bura gəlməyimizin səbəbi var. Söhbət sosial şəbəkələrdə minlərlə həmvətənimizin haqlı etirazına səbəb olan bu videodan gedir. Görüntülərdən də gördüyünüz kimi şəhidimizin yaxını bu mənzərəyə dözə bilmir və öz etirazını dilə gətirir. Baxız, bu səhnə çox biabırçı bir səhnədir, utanmırlar, çox acınacaqlı bir vəziyyətdədirlər. Bir ana şəhid övladının məzarını ziyarət etməyə gəlir. Ürəyi yanaraq gözyaşları tökür və bütün bunların fonunda isə yaxınlıqda yerləşən restorandan gələn musiqi və qəhqəhə səslərini eşitmək məcburiyyətində qalır. Həqiqətən də çox dəhşətli və acınacaqlı səhnədir. Bu gün xiyabanda onlarla insan olmasına baxmayaraq bir sükut var. Uyuyan oğullar və məzarı üstündə onlarla söhbətləşən analar. Xiyabanda şəhid valideynləri ilə söhbətləşirəm. Onlar deyir ki, bura bizim ikinci evimizdir. Biz hər şeyimizi burada dəfn etmişik. Biz də bir ana kimi gəlirik. Burada balamızla danışırıq da. O musiqan səsini eşitdiyi üçün həqiqdən çox pis olduq. Bura bizim ziyarətgah yerimizdir. Bütün şəhid valideynləri, şəhid anası, atası gəlirlər. Hər gün gəlirlər bura. Gəlirik burada da indi restoran yaxındadır. Həmin restoranda da musiqi səsləri eşidəndən sonra da yəqin ki, bizə pis təsir edir də bu. İndi bütün bunların fonunda isə xiyabandan 50 metr yaxınlıqda şənlik qurulur. Əylənən insanların qəhqəhə səsləri, musiqi sədaları. Bir ana üçün burada gəlib bir ana fəryad edir, orada musiqi çalır. Əlbəttə ki, heç bir anaya çox pis bir zərbə də ana üçün zərbədir. O gün gətiriblər bu şəhid anaları, şəhid bacıları, şəhid qardaşları, şəhid ataları, hamısı buradadır. Mənim xatirimə nə idi? Restoran yazısı deyir ki, bu torpaq mənimdir, şəhidlərə gətirib mənim həyətimdə bastırıblar. Kəndin mollası deyir ki, hər axşam burada eyni mənzərə yaşanırdı. Ta ki, iki gün öncə şəhid valideynləri burada etiraz edənə kimi. Hələ ki, musiqi səsləri yoxdur. Amma sonra olmayacağına kim zəmanət verə bilər ki? Şəhid valideynləri ilə söhbətləşərkən məni bir sual düşündürürdü. Bütün bunlara restoran sahibinin deyəcək cavabı varmı? Hələ restoran yiyəsi gəlib bizə deyir ki, torpaq mənim idi, məndən icazə almamış, gəlib burada şəhidləri dəfin eləyibdi. Gəldilər, o tökdü üstümüzə getdi, o kəlmə ilə. Hava qaralır, hər kəs öz evinə doğru getməyə başlasa da, bu ana hələ də məzarın önündən ayrılmaq bilmir. Oğlunun məzarına baxıb pıçıldayır, bəlkə də bu gün nələr etdiyini deyir ona. Bu bir tərəfli diyaloq musiqi səslənməyənə kimi davam edə bilər. Xiyabanın yaxınlığında yerləşən restorana yaxınlaşırıq. Obyekt sahibi uzun sürən söhbətlərdən sonra müsahibə vermək razılığına gəlir. O deyir ki, obyektdə böyük sərmayə qoymuşam, biznesimi iflasa uğrada bilmərəm. Mən bura milyonla xərc qoymuşam. Varmı, yoxmu, nəyim vardı satıb bura qoymuşam. 50 metr başa düşürəm şəhid məzarı, mənim də onlara hörmətim var, mən burada nə gümba günüm, adı içki nədir burada verilmir. Müsahibim çox rahatdır, vəziyyəti də rahatlıqla şərh edir. Onun da özünə görə haqlı tərəflər var, amma hər şeyi bir kənara qoyub məsələyə vicdan prizmasından yanaşsaq. Burada Alevi restorandır, 5 nəfər, 3 nəfər dünən də halbuki gəlmişdilər. Alevi restorandır, bitki gəlib çörək yiyir, xırda-xırda muzika qoyuruq, demozika aparaturası da oradadır. Qoyuruq, xırda-xırda eləyir. İslam dinində, şəriətdə bu kimi hallara münasibət necədir? Bunu Hacı Şahin Həsənli ilə dəqiqləşdirmək qərarına gəldik. Şəhidlər xiyabanı xalqımız üçün müqəddəs bir ziyarətgahdır. Ona görə də şəhidlər xiyabanının ətrafında olan atmosfer də, fəza da elə şəhidlər xiyabanının mahiyyətinə uyğun olmalıdır. Şəhidlər xiyabanının düz yaxınlığında əyləncə mərkəzində olması, oradan musiqi sədalarının yayılması mən düşünürəm ki, şəhidlər xiyabanının mahiyyətinə uyğun deyil. Siz təsəvvür edin, məsələn, şəhid anaları, şəhid valideynləri ziyarətə gəldiyi zaman oradan səs-küyün gəlməsi onlara mənfi təsir göstərə bilər.
Yani bu tabii ki şəriətimizdə, dinimizdə şəhidlərə müqəddəs insanlar kimi yanaşır, onlara saygı ve ehtiram göstermeyi vacib hesab edir. Mən hesab edirəm ki, hətta bununla bağlı qanunvericilikdə də müəyyən bir dəyişikliklər etmək olar. Yəni şəhidlər xiyabanı ilə bağlı, necə ki qəbir məzar daşları ilə bağlı qanunvericiliyə dəyişikliklər edildi. Gələcəkdə də bu məsələyə də düşünürəm ki, hansısa şəkildə bunu da qanunla tənzimləmək olar. Hər bir halda iş adamları özü də anlayışla qəbul etməlidirlər, bu məsələyə bir mənəvi yöndən nəzər yetirməlidirlər. Xəzər rayon icra hakimiyyətinin də məsələyə reaksiyası gecikmədi. Belə ki, bizim müraciətimizdən sonra əraziyə icra başçısının müavini tərəfindən baxış keçirildi. Rayon icra hakimiyyəti tərəfindən problem nəzarətə götürülüb. Binə Qəsəbə bələdiyyə sədri də restoran sahibi ilə şəhid valideynləri arasında razılıq əldə olunacağını deyir. Qeyd olunan məsələ ilə bağlı bizim məlumatımız var. Həmən yəni məsələ olan günü, baş verən günü biz burada olmuşuq, şəhid ailələrlə görüşmüşük. Yəni bu hadisə ilə əlaqədar restoran rəhbərliyi ilə şəhid ailələri arasında görüş təşkil olunacaq. Orta bir məxrəcə gəlib məsələnin qaydasına qoyacaq inşallah. Yəni bu məsələ ilə bağlı icra hakimiyyətinin müavini də gəlib burada baxış keçirdiyib. Yəni bu məsələn, yəni çox ciddi məsələ olduğunu biz nəzərə alaraq, yəni bu tədbiri biz təşkil eləyəcəyik. Şəhid valideynləri ilə Xeyirşər evinin rəhbərliyini biz bir yerdə görüş təşkil edib məsələnin qaydasına qoyacaq. Bəli, inanırıq ki, xiyabanın yaxınlığından musiqi, toy büsat səsləri eşidilməyəcək. Axı bu müqəddəs məkanda ən uca zirvəyə, yəni şəhidlik məramına ucalmış yiğidlər uyur. Rahat uyuyun, vətən oğulları.